neçə illərdir ürəyimdə çağladığım, sizə yetirdiyim bir çox sağ olun bugün deyirəm. Yaradan hamımızı yaradır və yaratdığını sevir. Sən demə yaradan həm də yaratdığına hörmət eləməlidir. Siz onun sizə, o böyük varlığın sizə hörmətini həyatınızda yaşadınız. O sizi nahaq sözə qurban vermədi. O sizi düşmənlərinizə yem etmədi. O başınızın üstündə durdu. O evlatlarınızı qorudu. Onların sizə olan sadiqliyin, məhəbbətin qorudu. Və bəlkə də belə lazım idi. Bu sınaqlar insana lazımdır ki, bilsin kimlər var yanında, kimə arxalanmaq olar, kimə inanmaq olar, kimi sevmək olar, kimdən üzr istəmək olar, kimə insan olaraq qalmaq olar. Və siz bu sınaqdan keçdiniz, yaxınlarınızı tanıdınız, ürəkcə sizə olan yaxınlarınızı tanıdınız. Qorxmadan onlara güvəndiniz. Onlar evlatlarınız oldu. Bəlkə də bir-iki dostunuz oldu. Bəlkə də. Elədirsə siz naxışda adamsınız. Evlat üz döndərmir. Nadir hallarda. Ancaq sizin evlatlarınız, sizin aileniz. Ancaq dostlar, o qalanların qədrini bilirsiniz. Yanınızda olanlar da sizin qədrinizi bilir. Tanrı sevir sizi. Tanrı sizə hörmət edir. Tanrı yaratdığınızı yerdə Allah olaraq həyat verdiyiniz insanları qoruyur. Tanrı evlatlarınızı qoruyur. Tanrı sizə sadiq olan insanları yaşadır. Və orada da, o halda da sizi tək bırakmır. Öpürəm sizi. Çox sağ olun deyirəm ürəkdən. O deyirlər, tifaqım dağılır. İllərlə qurduğum tək başına elə oldu. Allah qismətimi mənə çox gördü, qurduğum evimi, rifaqımı cırmaq əlimdən alırdılar. Ala bilərdilər də. Əgər siz olmasaydınız, mənim tifaqım dağılardı. Mən bu sözü sevirəm çünki tifaq təməl deməkdir. Tifaq ocaq deməkdir. Tifaq sevgi, ailə deməkdir. Bax, mənim sevgimi, ailəmi, tifaqımı dağıtmaq istəyirdilər. Sən demə, oxuduğum mahnımı yaşamalıydım. Yer üzündə bir it varsa, o da gəlib qapar məni. Qoymadınız. Mənə mənim evlatlarımın rifaqını saxladı. Mənim evlatlarımın sevgisin, insanlara inamın saxladı. Sizin addımınız. Çox sağ olun deyirəm. Öpürəm sizi. Bərk-bərk bağrıma basıb qucaqlayıram sizi. Elə bir yaşım var ki, yozmadan çox-çox uzağam. Mən sizə inanıram. Üzü dönməz bir insan. Öpürəm. Və deyirlər, yeni yaşınız mübarək. Nə gözəl sözdür, yeni yaşınız mübarək. Adətən
xətrimə dəyməmək üçün, yaşımı yadıma salmamaq üçün mənə bu sözü deyirlər. Bu söz də mənim çox xoşuma gəldi. Elə insanlar var ki, yaş yanından keçir. Sizin yaş yanınızdan keçdi. Çünki o var yanınızda. Çünki başınızın üstündədir. Çünki qoruyur sizi. Öpürəm sizi. Öpürəm, öpürəm. Kim necə yozur yosun. Əli bəy. Kim necə yozur yosun. Bax beləcə ha. Beləcə götürürəm, qucaqlayıram, bağrıma basıram. Març murç, març murç, març murç. Zarafatsız yazıq o şəxsə ki, qara qabaqdır. Öpürəm, öpürəm, öpürəm. Bayramınız mübarək. Yaşınız mübarək. Ömrünüz mübarək. Evlatlarınız mübarək. Həyatınız mübarək. Dostlarınız mübarək. Və özünüz mübarək. Öpürəm sizi.